Təsəvvür edeyim, mən heç olmasa bir balaca şahit eləməyə ya bir ağzım var. Elə adamlar var, yazıqlar Bakıya gələ bilmir, şahit eləyə bilmir. Ay qardaş, bunları mən cəmaatı qorumaq üçün eləyirəm. Bunlar əgər bu belə birinci qrup əlini bugünə salıbsa, cəmaatı əzəllər. Kanalımıza müraciət edən Əhəd Əhədov Masallı rayonunun keçmiş icra başçısının dövlətin inzibati binasını özəlləşdirməyə çıxardığını və satdığını, buna etiraz etdiyinə görə işlədiyi mənzil kommunal təsərrüfatı birliyindən işdən azad olunduğunu, daha sonra isə oğlunun iki şəxs tərəfindən döyülərək zərbələr nəticəsində ciddi bədən xəsarəti aldığını iddia edir. Vətəndaş adiyyatı qurumlardan kömək istəyir. Təfərrüatlar video reportajda. Mənim oğlumu vurublar, özdə birinci qrup əlindir. Kim vurub? Orada deməli Spartak və Azər Aktı, Nədirov Spartak, Nədirov Azər Aktı adam vurublar. Təqribən 5-ci gündür. Çox ağır vəziyyətdə hal-hazırda travmatologiyada yatır. Vəziyyəti yaxşıdır. Kimlər vurubdu? O dediyin adamlar kimlərdir? O dediyim adamlar indi sizə izah eləyəcəm. Onlar hardan gəlib çıxıb. Deməli əvvəla sağ olun ki, bu haqqı bu vəziyyətdə olanlara siz kömək edirsiniz. Sizə təşəkkür edirəm. İkincisi balaca bir sizə onun analizini verim. Deməli bu adamlar kimdir? Keçən il icra başçısının razılığı ilə şəhər sovetinin binası satılıb. Deməli həmin şəhər sovetinin binası da istismara tam yararlı binadır. Bu icra başçısından qabaqçı icra başçısı, daha doğrusu ondan da qabaqçı icra başçısı bu binanı satmışdı. Sonra təzə icra başçısı gəldi, indi hal-hazırda həmin icra başçısı Açsaran icra başçısıdır. O gəldi, verdi məhkəməyə, həmin binanı qaytardı. Çünki o icra hakimiyyətinin balansında olan binadır. Yəni prezident aparatının binası sayılır. O istismara yararlı binadır. Deməli, mən də bir vətəndaş kimi buna etiraz elədim ki, qardaş, rayonda 6-7 idarə kirədə qalıb. Şəhər sovetinin binası niyə satılır? Bir dəfə temboli satılıb, sonra həmin bina satılandan sonra onu indi Açsarayın icra başçısı gəlib, eşidib satıblar ki, o da öz binasını təsmin çəkib, o binanı qaytartdırıb. Deməli, icra o satılmaqdan ötəri sizə izah edib. İcra hakimiyyətinin başçısı icazə verməlidir ki, o bina satılmalıdır. İcazə verməsə o satılmaz. Deməli, icra başçısı Şahin Məmmədov marağı olub, o binanı satıb. Nəysə, mən də bir vətəndaş kimi prezident aparatında telegram vurdum. Keçən il fevral ayında. Telegram vurdum ki, bəs sizə məxsus binanı qeyri-qanuni satılıb. Həmin günündən, deməli, icra başçısı Şahin Məmmədov məni işdən idarəmizi yoxlatdırdı. İdarəmizi yoxu şöbəni. Qeyri-qanuni mən işdən çıxdım. Harada işlədirsiniz? Mən kompozlu işləyirdim. Deməli, işdən çıxdım. Mənim qudamı işdən çıxartdı. 17 dəfə məni polisə verdilər. Bu bir il müddətində mənim başıma gələn işlərdir. Bu həmin alan adamlar yazır, məni əlaqələndirdilər 58-ci maddə ilə dövlətə xəyanət edən bir adamla əlaqələndirdilər. Məndə də kaset vardı, həmin adamı rayondan mən qoymuşam. Apardım dövlət təhlükəsizliyi xidmətinə, həmin kaseti təqdim elədim. Təqdim elədim, bu böhtan üstü. Axırı birini deyirəm. Ondan başqa 17-15 dəfə bunlar götürür, yazır, bax fikir verin bura. Bunlar yazır, icra hakimiyyəti yazır, məni verirlər milisiyə. Oğlum, bax bu həmin oğlum birinci qrup əlidir, bu vurulan oğlan. O oğlanı deməli məhkəməyə verdilər, qardaşımı məhkəməyə verdilər, məni məhkəməyə verdilər. Day, olmazın zülümün. Həmin bu uşaq ki vurulub, o 9 yaşında birinci Qarabağ döyüşünün iştirakçısı. Həmin oğlum 9 yaşında mənlə Qubadlıya gedib. Əliyar Əliyevindən şəkili var o uşağın. 9 yaşında. Yəni mən də onu apardım ki, vətənpərvər ruhunda böyüsün. Nəsə, bu bir ildə mənim başıma da oyun qalmıb. İşdən çıxardıblar da, bunları qoyuram bir tərəfə. Həmin oranı alanlar kimdir? Oranı alanın biri Laçın Sadıqzadə Laçın hal-hazırda dövlət təhlükəsizlik xidmətində həbsdədir. İkinci alan onun qaynı. O dələduzluğa görə həbs olunmuş bir adamdır. Belə bir adamlar alıb. Dövlət təhlükəsizlik xidməti kimi tutur? Deməli, dövlətin təhlükəsizlik. Deməli, bu başçı, mən isə müraciət eləyirəm. Yəni, özümü müdafiə eləmək üçün. Başçı bir dəfə bu çağırmırsa, sən dərdin nədir? Nəysə, bunları müdafiə eləyir, onlara şey eləyir. Sonra axırı gəldi, çıxdı bu vəziyyətlə. Yəni, sizə izah elədim ki, bu
Eğer benim oğlumu kimse bilseydi ya başkası olsaydı ben demezdim. Çünkü başçının burada marağı var. Bu həmin adamlar ki var oranı alırlar, təksə mənlə yox. Bu rayonda adamlar var, onlara sui-qəsd eləməyə hazırlaşıb, onu araşdırıblar, adam alladıblar, dələduzluq eləyiblər, hətta polisdə olan işizadı var. Bunların hamısı yani belə bir kriminal adamlardır bunlar. Axırda da mənim oğlumu, birinci qrup əlini, mənim oğlumu, Londi, nədirsə dəmir alət, çünki professor dedi, indi Allah qoysa iş vaxtı olan gün gələrsiniz, o sizə təqdim eləyər. Hətta məndə onun şeyi var, çəkilişi var, nədir, rengi, onu da sizə verərəm sizə. Hansı layihəsindən vururlar? Deməli, onun vurublar bu çiyin sümüyü zadı, sonra bazı sümüyü yerindən çıxıb, çiyin sümüyü qırıq-qırıq olub. İndi görün nə qədər ağırdır ki, rayonda ona baxanmadılar, onu göndərdilər ki, Bakıya, burada professor əməliyyat eləyəcək. Dünən də professorla danışdım, dedi birinci gün əməliyyat eləyərəm. Nəysə, bunu vırıblar, vırmaq bir tərəfə. Bunu vırıblar, bu yıxılıb yerə, birinci qrup əlili. Yıxılıb yerə, yerə yıxılandan sonra bunu başlayıblar təpikləməyə. Deməli, bu hətta canın qutarmaq üçün qaçıb ki, dalıyla qaçıblar, baş öpsədə bunu başlayıblar döyməyə. Yəni, bak fikir verin, dünya tarixində əlili bir Hitler gülləriymiş o vaxtı, əlilləri zadı. İkinci də ikinci, təsəvvür edin, bunlar görünə qədər bəhsidir. Birinci qrup əlili, bu da yəqin bir, içəri gün, altıncı gündür bıraxmırlar. Allah qoysa birinci gün vaxt eləyərsiniz, o nə vəziyyətdədir. Sonra, deməli, mən polisə şikayət eləmişəm. Polisdən göndərdilər, məhkəmə tibb ekspertizasını. Göndəriblər bura, dünən gətirib sənədi vermişəm, yəqin birinci gün gəlib yoxlayarlar. Yəni, mənim deməyim nədir? Bu insanlar o dərəcədə, bax, bu günləri mən oğlum üçün şəhət ya dava eləmirəm. Təsəvvür edeyim, mən heç olmasa bir balaca şəhət eləməyə ya bir ağzım var. Elə adamlar var, yazıqlar Bakıya gələ bilmiş, şəhət eləyə bilmiş. Ay qardaş, bunları mən cəmaatı qorumaq üçün eləyirəm. Bunlar əgər bu belə birinci qrup əlini bugünə salıbsa, cəmaatı əzərlər. Mən bu günləri sizə bir dənə misal deyim. Mən 5 gündür burada bak, oturduğum yerdə oturmuşam. Burdan 200 minli, 100 minli maşınlar keçir. Mən cənab prezidentə müraciət edirəm. Cənab prezident, mən bəlkəm 50 dənə məktub yazmışam. O 200 min maşın sürən məmurlar var ha. O məmurlar mənim məktubumu gətirib sizə çatdırmırlar. Heç olmasa o məmurlar, o Heydər Əliyev olaraq çörək verir. Ona niyə xəyanət? Kişisiniz siz. Heç olmasa məktubu çatdırmışsın, tədbir görür. Ayın 20-sində mən, bu niyə görə bu hadisət öyrəndi? Ayın 20-sində Zeynal Nağdəliyevin qabılı idi. Mən həmin qabıla getdim. İcra başçısının bu əməlləri barədə mən məlumat vermişəm. Ondan başqa, ondan sonra niyə mənim uşağımın başqası, bu uşaq birinci qrup əlir, heç kəsən bunun davası yoxsa, niyə görə oranı alarlar? Deməli, alıblarsa başçının əlaqələri var da, mən də qabulda onu faktlar təqdim eləmişəm. O adamlar da ki, o bu uşağı bu günə salır. Yəni, bu Şahin Məmmədovçu var icra başçısı. Ağardır, bu bir ildir, bir dəfə. Bu günləri mətbuat maraqlanır, Respublika Prokurorluğu bilir, Prezident Aparatı bilir. Bir dəfə bu adam maraqlanmıyır ki, sən birinci qrup əlini bu günə salıblar. Mən Mehriman xanıma müraciət edirəm, Prezidentə müraciət edirəm. Ay qardaş, bu insanlar, məmurlar ki belə eləyir, bu insanlardan narazılıq yaranır.